Sağlamlığına qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərimizə Baku City Hospitalın həkimi, ürək damar cərrahı Arzu Vahidoğlu'nun sponsorluğu ilə baxırsınız. Əgər ayaqlarınızda ağrı, şişkinlik varsa, tamamilə kəsiksiz əməliyyat istəyirsinizsə, bu zaman doktora 050 742 2233 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Ümumdünya Səhiyyə Təşkilatı 20-dən çox prezidenti, bir çox tiblə bağlı Nobel laureatı alan alimləri və səhiyyə sahəsində çox görkəmli insanları bir araya toplayıb. Səbəb isə yeni pandemiya yaranarsa nə etməliyik sualına cavab axtarmaqdır. Nəyə görə bu təşkilat bu qədər narahatdır? Həqiqətən də insanlığı koronavirus qədər bəlalı yeni bir pandemiya mı gözləyir? Ümumdünya Səhiyyə Təşkilatı rəsmiləri gələcək pandemiyalara hazırlaşmaq və onların qarşısını almaq məqsədi ilə hökumətlərin iddialı və ədalətli beynəlxalq sövdələşməyə nail olması üçün 100-dən çox qlobal liderin təcili razılaşmaya çağırışını yayıb. Ümumdünya Səhiyyə Təşkilatının dayanıqlı qlobal sağlamlıq maliyyəsi üzrə səfiri, Birləşmiş Millətlər Təşkilatının qlobal təhsil üzrə xüsusi elçisi və Böyük Britaniyanın keçmiş baş naziri cənab Gordon Brownun 100-dən çox dünya liderinin və ekspertinin Ümumdünya Səhiyyə Təşkilatının üzv dövlətləri tərəfindən müzakirə edilən pandemiya sazişinə dair açıq mətbuatında deyilir ki, 23 keçmiş yerli prezident, 22 keçmiş baş nazir, Birləşmiş Millətlər Təşkilatının keçmiş baş katibi və 3 Nobel mükafatı laureatı tərəfindən bugün Ümumdünya Səhiyyə Təşkilatının konstitusiyasına uyğun olaraq pandemiya sazişi üzrə beynəlxalq müzakirəçilərdən təcili razılıq əldə edilməsini təşviq etmək üçün güclü müdaxilə edilir. Rəsmi olaraq 7 milyon insanın həyatına son qoyan və dünya iqtisadiyyatına 2 trilyon dollar ziyan vuran COVID-19 fəlakətinin təsirlərini hələ də hiss etdiyimiz bir zamanda 2021-ci ilin dekabrında dünyanın 196 ölkəsindən 194-ü arasında gələcək pandemiyanın qarşısının alınması ilə bağlı beynəlxalq razılaşmanın əldə edilməsi üçün hökumətlər arası danışıqlara başlanılıb. Ölkələr dünyanın ilk pandemiya sazişinə dair razılığa gəlmək üçün son tarixi 2024-cü ilin may ayına təyin edib. Onun 13 yaşında uşağını gəlin edib. Ərə verən valideynlər görəsən onun hansı psixoloji proseslərdən keçməyi haqqında düşünürmü? Özünü dərk etmədən, hansı ailə modelini qurmaqdan, cəmiyyətin balaca bir maketini hazırlamaqdan və kiminsə başqa bir insanın anası olmaqdan məsuliyyət daşıya biləcək bir fərd ola bilərmi 13 yaşında uşaq? Hələ psixoloji aspektləri bir kənara qoyaq. Bu cür uşaq fizioloji bədənlə bağlı hansı proseslərdən keçir, valideynlər bunu dərk eləyirmi? 13 yaşında cinsi əlaqədə olan, ana olmağa hazırlaşan uşaqların bədənində getdiyi fizioloji proseslərdən tibb üzrə fəlsəfə doktoru Samirə Səfərova danışıb, baxaq görək doktor bizə erkən nigahların nə üçün insanların bədəninə, orqanizminə ziyan olduğunu izah edir. Bundan əlavə isə belə bir xəbərimiz var ki, əgər erkən nigahla bağlı hər hansı bir vəziyyətlə rastlaşmışsınızsa, bu zaman qaynar xəttə zəng eləyə bilərsiniz. Qaynar xəttin nömrəsini dəfələrlə sizə sujetimizdə xatırladacağıq. Ailə Məcəlləsinin 10-cu maddəsi qadınlar üçün nikah yaşını 18 yaş təyin edib. Bir mənalı olaraq yetkinlik yaşına çatmayan qızların məcburən nikaha daxil olma halı uşağa qarşı törədilən zorakılıqdır. Erkən nikah halları ilə üzləşdikdə dərhal 961 çağrı mərkəzi və ya Baş Prokurorluğun sosial şəbəkələrdəki hesablarına müraciət edə bilərsiniz. Erkən yaşda cinsi əlaqənin xanımların orqanizminə mənfi təsiri haqqında Səhiyyə Televiziyasına onkoginekoloq tibb üzrə fəlsəfə doktoru Samirə Səfər danışıb. Psixoloji tərəfdən təsiri ilə yanaşı, həm də tibbi nöqteyi nəzərdən də bu gənc qızların orqanizmində gedən dəyişikliklərə mənfi təsiri vardır. Özləri uşaq ikən artıq uşağın qayğısına qalmaq kimi bir qorxu ilə üzləşirlər. Bir də bunu xüsusilə qeyd etmək istərdim ki, uşaqlıq yolunun ölçüsü, cinsi orqanlarının formalaşması, bu cinsi həyata erkən baş verən xanımlarda tam formalaşmadığı üçün cinsi orqanlar, yumurtalıqlar, aybaşı tıxılın pozulmasına, bunların cinsi həyatı erkən aparan erkən başlayan xanımlarda bir çox xəstəliklərin başlanmasına, mənfi təsirlərə gətirib çıxarda bilir. Onkoginekoloq erkən ailə qurmağa məcbur edilən qızların psixoloji sağlamlığı ilə bərabər fiziki sağlamlığının da təhlükədə olmağına diqqət çəkib və cəmiyyəti bu problemə daha ciddi yanaşmağa, birdəfəlik həll yollarını tapmağa səsləyib.
Bəşəriyyət hələ də qadınlar nə istəyir sualının cavabını tapa bilməyib. Amma qadınlar niyə arıqlamaq istəyir sualının cavabını bariatrik və metabolik cərrahlar assosiasiyasının sədri Taryel Ömərov verilişimizdə qonaq olarkən deyib. Birlikdə izləyək. Cərrahi müdaxilədən sonra kökəlmələr müşahidə edirik. Bu halla rastlaşmamaq üçün əməliyyatdan sonra çəkini necə normada saxlamaq lazımdır? Bu barədə STV xüsusi buraxılışın qonağı, bariatrik metabolik cərrahlar assosiasiyasının sədri, tibb üzrə fəlsəfə doktoru Taryel Ömərov danışıb. Cərrahi əməliyyatdan sonraki tələblərimiz çox azdır. Amma balondan sonra tələblərimiz çoxdur. Çünki balonu çıxartdıqdan sonra genişlənmiş boş mədə, az qalmış hormonlarımız, dəraltı pi toxumasının, adipoz toxumanın ifraz elədiyi hormonlar, insulin rezistin yaradan xüsusən rezistin hormonumuz və nəticədə nə olur? Leptin, rezistin və o pasiyent normal qidasını belə yeyib, tutaq ki, ət məhsullarını, sadə deyək, kotletin, kebabın, dolmasını yeyib belə kökələ bilir. Ona görə diqqət sadəcə deyirik ki, az yeyin, kiçik yeyin. Təsəvvür edin ki, 1500 ml mədəsi olan bir insan bir kotletlə və ya bir 3 yarpaq dolmasını yeyərək çörəksiz doya bilərmi sizə? Amma mədə keçirmə əməliyyatından sonraki dövrdə mədənin həcmi qrilin ifraz edilən böyük əyriliyin götürülməsi hesabına kiçilir, 100-120 ml qalır. Və pasiyent 2 yarpaq dolması yeyir və doyur, gözü süfrədə qalmır, özünü heç nə məcbur eləmir. Və tam tərsinə, bariatrik cərrahi əməliyyatlardan sonra biz pasiyentlər deyirik ki, sadəcə sintetik karbohidratları çıxmaq şərti ilə hər şey yeyə bilərsiniz. Həmçinin həkim əməliyyat sonrasında hansı qidaları yemək lazım olduğundan da bəhs edib. Eyni zamanda tibb üzrə fəlsəfə doktoru sintetik karbohidratları tamamilə rasiondan çıxarmağa məsləhət görüb. Sintetik karbohidratlar nədir? Qənnadı məhsulları, yarım fabrikantlar, şirniyyat məhsulları, un məhsulları. Yəni biz onlara demirik ki, aman 3 sənə kotlet yeyirsiniz, yeməyin ha. Xeyr, biz deyirik ki, yeyə bildiyiniz doyana qədər yeyin. Yetər ki sağlam qidalanın. Ət məhsulları yeyin, tərəvəz məhsulları yeyin. Yəni günümüzdə var olan sağlam qidalardan nə qədər istəsəz yesəz də belə arıq, incə sağlam qalacaqsınız. Taryel Ömərov bildirib ki, həftədə bir dəfə bazar günü çıxmaq şərti ilə artıq 12 ildir ki, yeməyi çörəksiz yeyirəm. Bu isə həkimin fiziki formasının normal standartlara uyğun olmağının əsas səbəblərindən biridir. Hepatitə yoluxan qadınlar ana ola bilərmi? Bir çox həkimlər qətiyyən bununla razılaşmır və hamiləliyi sonlandırmağa səsləyir. Lakin tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova hepatit olan qadınların da ana ola biləcəyi haqqında danışır və bunu necə icra eləmək olar bu haqda ətraflı məlumat verir. Birlikdə süjet izləyək. Hepatit virusuna yoluxan qadınlar ana ola bilərmi? Gələcək uşağın virusa yoluxma ehtimalı varmı? Bu sualları Səhiyyə Televiziyası ilə Araz FM Radiosunun ortaq layihəsi sizin doktor verilişində qonaq olan hepatoloq Sevinç Salahova deyib. Əlbəttə, bu heç bir məhdudiyyət yaratmır nə anaya, nə ataya, övlad sahibi olmağa. Hətta biz bir çox şeylərdən qarşılaşırıq ki, ana gəlir, deyir ki, mənə dedilər hamiləliyə son qoymaq, çünki məndə hepatit aşkarlanıb. Bu düzgün deyil. Həmin qadın mütləq ginekoloq və hepatoloq nəzarəti altında hamiləliyin sona yetirəcək və sağlam övladda dünyaya gətirmək ehtimalı çox yüksəkdir. Anadan övlada əgər keçərsə, yəni ki, keçmə ehtimalı var zaten, amma indiki artıq 2000-ci ildən bütün yeni doğulmuşlara peyvənd aparıldığı üçün, yəni qorunurlar, qorxmaq lazım deyil. Hepatitli analarda da əgər bilir ki, anada hepatit varsa, ilk saatlarda xüsusi bir preparat var, o vurulur. Ondan 12 saat ərzində də hepatit B əleyhinə peyvənd vurulur. Həkim hepatitlərin fərqli növləri haqqında da məlumat verib. A hepatiti, yəni ki, kəskin olur, yəni orqanizmə daxil olur, kəskin iltihab yaradır və tam sağalaraq keçir, sarılıqla bürüzə verir və heç bir tədbir görmədən də keçə gedə bilir. Hepatit B-nin xüsusiyyəti də ondan ibarətdir ki, qaraciyərin toxumasında hepatositlər var. Hüceyrələr, onlar hepatositlər adlanır. Bu virus daxil olur həmin o hepatositin nüvəsinə. Yəni, nüvəsinə daxil olaraq başlayır ferment xüsusi maddələr bıraxmağa. Bu maddələr də qaraciyərin həmin o hüceyrələrindən tutmuş toxumasına qədər başlayır zədələmək. Qan əvəz edicilərdən istifadə zamanı köçürüləndə xəstələrə, cərrahi müdaxilələr zamanı,
gözəllik salonlarında qeyri-steril alətlərdən istifadə olunan zamanı. Çox təəssüf ki, son zamanlar xəstələrdən soruşanda ki, son 6 ayda hansı manipulyasiyadan, hansı prosedurdan keçmişsiz, söylüyorlar ki, diş həkimində olmuşuq. Yəni, təəssüf ki, bizim stomatoloji kabinetlərimizdə sterilizasiya düzgün aparılmadığından xəstələrimiz hepatitlərə yoluxurlar. Sonra cinsi yolla keçmə ehtimalı yüksəkdir. Anadan yeni doğulmuş uşağa keçmə ehtimalı var. Yəni, ya da kontakt yolla keçə bilər. Məsələn, yara sahəsi, əgər sağlam adamda hər hansı bir yara varsa və xəstə adamda da həmin o qan vasitəsilə həmin o yaraya kontakt varsa, o elə də keçmə ehtimalı var. Virus artıq 6 aydan çox qanda qalarsa, bu xronikləşir proses və başlayır qaraciyərin, hüceyrələrin zədələməyə. Tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova bütün xəstəliklərin və virusların erkən aşkar edilməsinin daha asan müalicə olunmasını diqqət çəkib və vətəndaşlara ildə bir dəfə check-up müayinəsindən keçməyi məsləhət görüb. Bu həkim azadlığa çıxan kimi yenidən köhnə əməllərinə qayıdıb. Yadınızdadırsa, bir müddət əvvəl uşaqların genini dəyişdirdiyi üçün həbs olunan həkim haqqında sizə məlumat vermişdi. İndi azadlığa buraxılıb, deyir ki, nə vaxtsa onsuz da dünya bu müstəviyə gəlib çatacaq. Mən indi edirəm, həbs edirsiniz, amma vaxt gələcək, hamı bunu məndən xahiş eləyəcək ki, gələcək uşağımın genini dəyişdir. Alzheimer xəstəliyinə meyilliyi varsa, qiçsə meyilliyi varsa, bəri başdan onu DNK-sına müdaxilə edərək dəyişdirməyə çalış. Bu həkim, bu asi həkim haqqında sujetimizi izləyək. Körpələrin genini dəyişdiyi üçün həbs edilən alim sərbəst buraxılıb və yenidən laboratoriyada işə başlayıb. Alim cəmiyyət və hökumət tərəfindən təqdir edilməyən kəşfi ilə qürur duyduğunu bildirib. CPI-CPR-dən geni dəyişmək üçün istifadə edən Çinli He Zhangqi genetik xəstəliklər üzərində işlədiyini və insan embriyonunun gen redaktəsinin bir gün dünya tərəfindən qəbul ediləcəyini söyləyib. Çinli alim Alzheimer və digər genetik xəstəliklərin müalicəsi üzərində işləmək üçün laboratoriyasına qayıtdı. Söyləyib. Alim Yapon qəzetinə verdiyi müsahibədə embriyonlara qarşı mübahisələrə baxmayaraq insan genomunun dəyişdirilməsi ilə bağlı araşdırmaları bərpa edəcəyini deyib. Çinli alim 3 illik həbs cəzasından sonra azadlığa çıxdıqdan sonra açdığı 3 laboratoriyada əzələ disforiyası və Alzheimer xəstəliyi kimi nadir genetik xəstəliklərin müalicəsini inkişaf etdirmək üçün insan embriyonlarında genin redaktəsindən istifadə edəcəyini bildirib. Ekranda gördüyünüz bu hərəkətləri eləyə bilirsinizsə, yəni bardaş qurub oturub sonra da qalxa bilirsinizsə, deməli hələ 6 il yaşayacaqsınız. Yox, əgər bu hərəkəti eləyə bilmirsinizsə, deməli ömrünüz 6 ildən az qalıb. İsveçrəli alimin bu maraqlı testi ilə bağlı xəbərimizi izləyək. Əgər bu hərəkəti edə bilmirsinizsə, 6 il ərzində sağ qalma şansınız azdır. Klinik araşdırmaya əsaslanan tədqiqat İsveçrədə ixtisaslaşmış alimlər tərəfindən aparılıb. Diz əyilməsinin 90 dərəcəsindən daha aşağı oturma qaydasında, bardaş formasında 1 dəqiqə ərzində oturub qalxmaq testi sosial şəbəkələrdə viral olub. 1 dəqiqə ərzində oturub qalxmaq. Bu hərəkət ürək-damar sistemi və fiziki sağlamlığınızın ən yaxşı göstəricisidir. Alimlər iddia edir ki, bu testi dəstəksiz edə bilsəniz, indidən belə 6 il yaşayacağınıza zəmanət verilir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə televiziyasında izləyin. Mən isə xatırladım ki, verilişimizə Baku City Hospitalın həkimi, ürək-damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Əlaqə üçün nömrələr 050-742-2233-dür. Zəng edin, yazılın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Verilişimizə baxdıqdan sonra sosial şəbəkələrdə rəy yazmağı da unutmayın.